allergiya yoxsa soyuq dəymə, öskürmək, burnun axması və digər əlamətlər birbaşa allergiyadan mı xəbər verir? Bunlar bir-birindən necə ayırd edək? Suallarımıza Grant Hospitalın peşəkar pediatr allergoloqu İlahə Həsənli cavab verəcək. Bu dəfəki mövzumuz allergiya növləri, qida allergiyası və onun nəticəsində uşaqlarda yaranan qan azlığı olacaqdır. Bu barədə söhbət edəcək. Allergi problemlər müalicə olunmasa astma ola bilərmi? Allergi problemlərdən əziyyət çəkən insanların doğru bildiyi yanlışlar hansılardır və onlar səhər saatlarında xüsusilə nələrə diqqət etməlidirlər? Diqqətiniz bizdə olsun, bütün bunları deyəcəyik.